3-cü nömrəli balıqçılar qəsəbəsi adına qəsəbənin sakini. Məlumat verim ki, ayın 2011-ci il ayın 12-sində Narvanan qəsəbəsinin sövdəsi adlanan ərazidə onları sakitləşdirmək. Hərbi gəmini, daxili qoşunlarının məqsəd olan hərbi gəmini yerindərək balıqçı ov alətlərini yığmaqla onları xəsələ getirməklə məşğul oldular. Bu zaman balıqçılar da kənd əhalisinin əsas məsuliyyəti olan, dolansızı olan balıqçılar dənizə daxil olmuşdur. Onlar həmin balıqçılara təzyiq göstərərək cürbəcür şok edici elektrik cihazlarından istifadə edərək onlara xəsarət yetirib 4 gəmimizi, balıqçı gəmisini tutdular. Əhalinin əsas kəndin mərkəzinə yığılmaqda məqsədi odur ki, həmin balıqçı gəmiləri azad olunsun və balıqçılar da eyni ilə öz ləvazimatları ilə bir yerə gəlir. Daha doğrusu onu da qeyd edim ki, Aynəs doğru düzgün məlumat verən Aynəs kanalı efirdə Narvanat 2 qəsəbəsinin sakinlərini narkoman adlandıran, narkotik aldırıcıları adlandıraraq düzgün məlumat verməmiş. Ümumiyyətlə bu kənddə narkotiklə tutulan çox adam var. Əgər xeyr, elə bir heç bir vaxt tutulan olmuyor. Xeyr, elə bir şey olmayıb. Olmayıbsa, əgər belə bir şey olubsa, dövlət tərəfindən həmin şəxslər cəzalandırılır, öz cəzalarını alır. Qəsəbənin ikinci ildə sağlıq, bax burada. Qəsəbənin yaranma tarixi, tarixən məlumdur. Çünki bəli, çox qədimdən yaranır. Deməli, bizim ulularımız, ata-babalarımız ta qədimdən balıqçılıqla məşğul olublar. Bizim burada yığılanlar hamısı hələ bir təsərrüfatın başçısıdır. Tələblərini qoyurlar. Yəni, o tutulan bizim vətəndaşlarımız, daxilləşmən şəhər daxili işlər şöbəsində tərsxanada saxlanılan bizim vətəndaşlarımız azad olunsunlar. Həmin şəxslərin adı soyadı var. Həmin şəxslərin soyadları, deməli, Abbasov Kainat ağamızı doğulu. İsmail Cavanşir, Məmiyyə Fariz Nizamoğlu və Ələkbarov Xalib Arifoğlu. Onu da deyim ki, Daxili İşlər Şöbəsində polis işçiləri tərəfindən mən də o təqsirləndirilməsindən azad olundum. Bizə qarşı heç bir təzyiqlər göstərilmədi. Doğrusu, polis nəfərləri burada əsasın keçiyinlə. 6 nəfərdən biridir. Nə dərzəqədən dur, nə dərzəqədən bir çöpük qazanan dur. Tetatı, əskərlikdən təxris olunur. Qaçı paraqlar. Yaraqsız əskəri. Ünvanı necə gedir? Nərmanabad 2. Evin. Balıqçılar qəsəbəsi, Lənçaran rayonu. Balıqçılar qəsəbəsi, Nərmanabad 2. Yəni evlərin ünvanı yoxdur. Yox, burada belə. Evlərin ünvanı yoxdur. Balaca qəsəbədə nə ün var? Mən uşağım xəstədir. Heç yerdən bir çocuk qazana bilmir. Orada uçaqdadır, Lənçaranda uçaqdadır. Bax, bu da uçaqdadır. 5 nəfərdə tutublar deyin, baxıblar olur. Hamının uçağı necə burada olur, mənki də burada olur. Uçağı günahsız götürüblər, götürüb aparıblar. Hara aparıblar? Lənçarana uçaqdadır. Ac, susuz, kamerada bu suyadan tapılırlar, ac, susuz. Oyunları salıblar daxil qoşunların kəndə, veriblər bizi silahın ağzına. Qumbara atırdılar bizi, gözlə şanslı qazdan istifadə edirdilər. 17 bədir əhli texnika salıblar kəndə, bir nəfərimiz salıblar maşının altına xəstəxanada ölüm vəziyyətində idi. Bəli, çox öncə əhalimizin qoşunlarına kimi yaranırdı. Qoşunlar nədə daxsın tələb edir. Bakıda necə girmi yanvar elərlər? Çörə istəmişim. O gün burdan girmi yanvar, bəndə 5 bədər idi. Bakıda bağlı bir yerdir. Ayətən götürürüz, zamanı. Tavlarımız, birinci, belə bir zamanıdır, hər bir gündən yapın, baxa taratalım. Lənkara balitasından dünəndən adam qoşulur. Qaraşatından ölmüş, biri çörək istəyək, çörək versinlər bizə. Biz nə qarəm, abi dinə dəlizdir. Qarət qoşunların canları gəlir, gəlir uşaqlarımızı batırırlar. Heç nə yoxdur, çörək yolları burada yoxdur. Kişilər azından qırılırlar, ölürlər, üzləri qıxmağa pul tapdırlar, and olsun Allaha. Anca böyle deyir, dərzi pullar da yuxarı batanlar deyir. Anca böyle deyir, qardaşlar, bu sağa qurban olsun. Ölər, get, bunlar ölürlər, bunlar hədər olur. Mənim uşağımı götürsünlər, mənim uşağımı götürsünlər, uşağım açsın, 3 gündür qalırım. Xəstədir mənim uşağım, ziyarı xəstədir, orada soğukda ota bilməz mənim uşağım. İkinci qoş gəlmiş, qardaşlar.
xəbərlərə biz baxırıq. Ağdam tərəfdə ermənilərin əlindən qoyun otura bilmir. Xalqımız qoyun otura bilmir. Biz də qardaşım qanıyıqdır. Bax, o metri an qoysun. Hamımız bir namaz qılar. Ağa məcid oğul. Biz ağa məcid oğul. Dənizə gedirik. Mənim şahıma susun. Azərbaycanın odlar yurdunda adamın üstündə silah çəkərlər. Bizim qardaşlarımız. Bizə saldat məndən 15 yaş balada 7 dənə saldat qalmışdı bir dəfə ayağının altına. O qədər vurdular. Odlar yurdunda belə bir şey olar. Mərhum prezidentimiz hökuməti belə qurmuşdu. Belə bir hökumət biz nə qayıraq? Qardaş, biz bu kətdən heç vaxt narkotik olmayıb. Biz halal zəhmətimizlə, əllərimizin zəhmətini həmişə törək qazanmışıq. İndi bu axta, qardaş, inanırsan ki... Yenə istat verir, bir nömrəni əmr verir. İnanırsan ki, qardaşım, heç kim burada törək yemeyib gəlmiş, bacara. Sizdən xayiş edirəm. Bəyətinə girəm, əhətinə girəm, əhətinə Cəmaat deyir ki, sərhəd 50 km aralıqdadır. Dövlət sərhəd xidmətində burada qanunsuz olaraq. Yəni, o, başa düşürəm,